Azərbaycanda Ramazan bayramı qeyd olunur. Martın 9-unda başlayan Ramazan ayı artıq bitdi və Ramazan bayramı münasibəti ilə ölkədə, məscidlərdə bayram namazı qılınır. Təzə bir məscidində də bayram namazı Qafqaz Müsəlmanları İdarəsinin sədri Hacı Allah Şükür Paşazadənin imamətliyi ilə qılındı. Allah Teala bizim xalqımızı, dövlət başçımızı, dövlətimizi və İlham Əliyev cənablarına təşəkkür bildirdim. Bütün müsəlmanlar adından, onun yaxın sirdaşı, yardımcısı Mehriban xanıma təşəkkürümü bildirdim ki, bu şəraiti bizim üçün yaratdı, bu qururu bizə verdi. Ona görə də bir xalq adına təşəkkür bildirdim. Allah bizi xoşbəxt eləsin, xalqımızı xoşbəxt yardım. Allah Teala bizi nə aclıqla, nə imtihan eləməsin, nə müharibə ilə imtihan eləməsin inşallah. Bir daha mən şəhidlərimizə rəhmət diləyirəm. Allah Teala dualarımızı qəbul eləsin. Allah vətənimizə güc qüdrət versin. Allah dövlətimizi qorusun, xalqımızı qorusun. Həqiqətən də bax Ramazan bayramı namazına qatılan insanlar bu əzəməti görəndə ürək fərəhlənir, sevinirsən. Bu xalqın birliyi, vəhdətidir. Dualar etdik. Allah gələn Ramazana qədər bizim ölkəmizə, bizim xalqımıza, bizi tanıyanlara əmin-amanlıq, can sağlığı, evlərinə ruzu bərəkət əks eləməsin. Xalqımızı mən bu müqəddəs Ramazan bayramı günündə təbrik edirəm. Hamısına deyirəm, Allah mübarək eləsin. Bu gözəl gündə çox gözəl dualar oldu. Şəhidlərimizin ruhlarına dua edildi. Qazilərimizin sağlaması şəfalar edildi, dünyadan köçənlərimizin ruhlarına dualar oldu və ərazi bütövümüzün bərpa olması onu bütün dəyir ki, bütün məscidlərimizə bugün hər bir tərəfdə məscidlərimizin namaz qılınır, bayram namazı qılınır.